bütün dübe ve vasteler en kısa zamanda sınırlandırıldı. Uzun iller ardıcıl, profesyonel ve məqsəd yönlü təlimlerde bərkiyen dövlət sərhəd xidmətinin çevik güvvələri savaşın ilk günündən düşmənin kabusuna çevirdi. Düşmən qarşısında keçilməz səddə çevrilən Azərbaycan sərhədçiləri öz qanları və canları bahasına yeni tarix yazdılar. Ermənistanla sərhəddə yüksəkliklər uğrunda mübarizədə bölmələrimizin üzərinə havadan həmlə edən Su-25 təyyarəsinin çevik qüvvələrin atıcı silahından açılmış ateşlə məhv edilməsini həzm edə bilməyən düşmən hər cür yalanı tirajlamaqla məşğul idi.